Əgər özünüzü məyus, ruhən yorğun və bir yerdə ilişib qalmış hissedirsinizsə, yaxın oturun. Bugün bu videoda haqqında danışacağım kitab sizə bu problemləri həll etməkdə və onları faydaya çevirməkdə kömək olacaq. Mən 8 ildən çoxdur ki, bu kanal vasitəsilə müxtəlif kitablar haqqında, oxuduğum kitablar haqqında, ümumiyyətlə mütaliə haqqında videolar bölüşməyə çalışıram. Bugün haqqında danışacağım kitab Ryan Holiday'in Maneə Yoldur kitabıdır. Ryan Holiday'i biz Stoikin gündəliyi və Ego Düşməndir kitabları ilə tanıyırıq. Bu kitablar artıq dilimizə tərcümə olunub. Ümumiyyətlə, Ryan Holiday bestseller müəllifdir. Onun bir çox bu mövzuda kitabları var. O daha çox Stoisizm fəlsəfəsini araşdırır və kitabların əsas mövzusu ilə Stoiklər, Stoisizm fəlsəfəsi haqqındadır. Bir sürprizə deyim ki, Ryan Holiday'in yaxınlarda Stoiklərin həyatından bəhs edən kitabı da çıxacaq. Bugün haqqında danışacağım kitab yeni nəşr olunub və qısa müddətdə böyük marağa səbəb olub. Kitabda nədən bəhs olunur? Kitabda müxtəlif dövrlərdə yaşamış, tarixdə iz qoymuş bir çox tarix şəxslərin, siyasətçilərin, alimlərin öz həyatlarında başlarına gələn çətin, bəlkə də bizim üçün faciəvi görünən hadisələri necə öz həyatlarında necə qəbul ediblər, onlara necə reaksiya ediblər, bax ondan danışılır bu kitabda. Ümumiyyətlə, bu kitabda müəllif 3 məqam üzərində dayanır. Bunlardan birisi qavrayış, ikincisi fəaliyyət, üçüncüsü isə iradədir. Və müəllif əsaslandırır ki, hadisə baş verdiyi zaman bir hadisənin baş verməsi obyektivdir. Bizim ona olan münasibətimiz əsasdır. O, subyektiv bir münasibətdir və belə bir nümunə gətirir, mənim çox xoşuma gəldi. Deyir, bizim dostumuzun, ətrafımızdakı insanın hər hansı bir problemi olduğu zaman biz ona məsləhət verəndə bir dənə fikir verindiyincə rahat oluruq, çox belə ağıllı məsləhətlər veririk, amma bir an içimizə qaydanda və ya da özümdən tək qalandırır ki, ayda mən öz dostumunca rahat təvsiyələr verirdim, amma özümə xeyrim yoxdur. Çünki biz kənarda baş verən hadisəyə kənardan daha obyektiv, daha yuxarıdan baxa bilirik, amma hadisə başımıza gəldiyi zaman biz onu daha sakit qəbul edə bilmirik. Və bu Maneə Yoldur kitabında maraqlı bir ifadə var, fraza var. Deyir ki, bu sadədir, amma asan deyil. Həqiqətən də stoik fəlsəfəsi, yəni qədim Yunan fəlsəfəsinə əsasən yaşamaq, hadisələrə belə rahat, sadə, rahat münasibət göstərmək, sakit qəbul etmək əslində sadə yoldur. Amma asan deyil, yəni bu bir mərhələdir. Bu da kimlərdən bəhs olunur? Əsasən, Mark Avreli, Seneca, Epictet, John Rockefeller, Steve Jobs, Dwight Eisenhower, Demosthen, George Washington, Mahatma Gandhi, Obama, Abraham Lincoln, Theodore Roosevelt, Thomas Jefferson, Margaret Thatcher və bir çox tanınmış insanların həyatlarından çox maraqlı məqamları bizlə bölüşür. Yəni biz o hadisələri, real həyat hadisələrini oxuyaraq onların da belə çətinliklərlə qarşılaşdığını görürük. Əslində, insanın çətinliklə baş-başa qaldıqda ən böyük problem odur ki, biz dünyada sanki özümüzün yazıq vəziyyətdə olduğumuzu düşünürük. Elə bilirik ki, bu problemlər sadəcə bizim başımıza mı gəlir? Amma biz bu kitabı oxuyanda, məsələn, tarixə baxanda, ətrafımıza daha diqqətlə baxıb analizinə görürük ki, dünyada çətinliklərlə üzləşən, ümumiyyətlə problemlər yaşayan insan təkcə biz deyilik. Yəni, bu tarixdə minlərlə insan olub ki, bizim çəkdiyimiz çətinlikləri, bəlkə onun qat-qat artığını çəkiblər. Amma bunu aşa biliblər, buna qalib gələ biliblər. Bax, bunun üsullarını öyrədir bizə bu kitab. Və burada maraqlı ifadələr var, mən istəyirəm onları sizinlə bölüşüm. Həqiqətdə bir şey günahkardır. Bizim münasibətimiz, bizim yanaşmamız. Yəni, biz bir hadisə baş verdiyi zaman ona necə yanaşırıq? Və orada Amerika deyir, kosmosa ilk adam göndərdiyi zaman onlara öyrətdikləri əsas bir bacarıq var. Bir məsələni onlara öyrədirdilər. Bu da təlaşa düşməmək bacarığıdır. Nədir? Təlaşa düşməmək bacarığı. Yəni, bir hadisə baş verib, force majeure hadisədir, ani bir şok effekt yaradan bir hadisədir. Eləyəcəyimiz ilk şey nədir? Sakitliyimizi qorumaq, şok yaşamamaq. Yəni, təlaşa düşməmək. Çünki təlaşa düşdüyümüz zaman bizim eləyə biləcəyimiz şeylər var, eləyə bilməyəcəyimiz şeylər var. Bizi təlaşa salan eləyə bilməyəcəyimiz şeylər də adətən. Biz onsuz eləyə bilməyəcəyimiz şeyə təlaşlanmağın bir mənası, faydası yoxdur. Biz elə biləcəyimiz məqamlara fokuslanmalıyıq. Kosmosda da insan bir qəza baş veribsə, onun elə biləcəyi şeylər var. O qəzanı tamamilə qarşısına ala bilməz, amma ən azından öz həyatını xilas eləmək üçün hansı addımlar ata bilər. O baxımdan
Yəni biz həyatda başında gələn hadisələri daha soyuqqanlıqla ilk addımımız odur ki, qarşılamağı öyrənməliyik. Burada maraqlı bir fraza var. Ta'epemin, ta'auk efemin mənası belədir ki, bizdən asılı olan və bizdən asılı olmayan məsələlər. Həqiqətən də həyatda bir çox hadisələr var ki, o bizdən asılı deyil. Və biz bəzən bizdən asılı olmayan işlərə görə dilxor oluruq, əhvalımız pozulur. Məsəl üçün, səhər yuxudan durursan ki, məsəl üçün deyirəm, hava yağışlıdır. Sənin tutaq ki, yağışdan xoşun gəlmir. Dilxor olursan, ayda, bütün gün getdi. Baxsan, pencərədən nə pis hava var. Halbuki sənə bunu eləyə biləcəyin bir şey yoxdur. Sənin pis olmağınla o hava geri qayıtmayacaq, hava düzəlməyəcək. Və burada, məsəl üçün, Demosthenindən bir misal verir. Deyir ki, Demosthenin nitqi qüsurlu olub. Bilirsiniz ki, Demosthen əslində tarixin ən məşhur natiqlərindən biri hesab olunur. Amma onun gəncliyində ilk əvvəllər nitqi qüsurlu olub. Amma Demosthen nə eləyib? Buna görə məyus olub, evdə oturmayıb. O üzərində çalışıb. Əslində evdə oturub, saçını diyarəyə qədər qırxırmış ki, evdən çölə çıxmasın utancından. Evdə oturub davamlı öz nitqi ilə məşğul olurmuş, öz nitqi üzərində çalışırmış ki, özünü inkişaf elətdirsin və buna nail olur, tarixin ən məşhur natiqlərindən biri olur. Daha sonra Edisonla misal var. Edison deyir, o lampanı kəşf eləyənə qədər 6000-dən çox közərmə sapından istifadə edib və hətta öz köməkçisinin saqqalının tükündən istifadə edir. Yəni, heç vaxt vaz keçmir, sona qədər davam edir və Edisonun deyir, bir gün fabrikləri yananda böyük yanğın baş verir, onu söndürə bilmirlər. O, öz övladına deyir ki, get ananı və dostlarını çağır. Uşaq çaşır, niyə ki, get olaraq çağır, deyir, çox böyük bir yanğın var, onlar bir də belə bir yanğın görməyəcəklər, onu izləyək heç olmasa. Və sonradan yanğın bitəndən sonra, gec olsa yanğın söndürülür, Edison yenidən o fabrikələr üzərində işləyir, yenidən onları təmir etdirir, fəaliyyətə başlayır, itirdiyi 20 milyonu 10 qat artıq ilə geri qazana bilir. Və də burada bu tip bir çox maraqlı nümunələr var. Orada mənim sevdiyim məqamlardan birisi Memento Mori deyək, termini oldu, yanaşması oldu. O, ölümün olduğunu, ümumiyyətlə bizim ölümlü olduğumuzu unutmamaqdır. Çünki insan ölümlü olduğunu biləndə digər xırda hadisələr ona çox sadə gəlir. Ölümdən başqa hər şey çarə olduğunu insan dərk eləyəndə xırda hadisələri, xırda uğursuzluqları, xırda insana problem kimi görünən məqamları insan rahatlıqla aşa bilir. Və deyir ki, biz özümüzdən başqa heç kimə və heç nəyə nəzarət eləyə bilmərik. Ən yaxşıya ümid et, ən pisə hazır ol. Məyus olmağa hazır olan kimsə məyus olmaz. Ümumiyyətlə, biz insanlardan olan gözləntimizi, insanlardan olan müsbət qarşılığı və s. minimuma endirməliyik. İnsanlardan gözləntimiz minimum olanda, o aradan ən kiçik bir hərəkət bilə bizə yaxşı görünür. Amma bir insandan gözləntimiz yüksək olanda, o bizə orta bir şey göstərəndə biz üzülürük, deyib ki, ayda mən ondan belə gözləmirdim axı. O görə insanlardan gözləntini minimuma endirəndə həyatı yaşamaq daha asan olur. Onu da vurğulayım ki, yanlış anlaşılmasın, yəni Stoisin fəlsəfəsi, yəni bu kitab maniyyəyi olduğu kitabı qətiyyən bu demək deyil. Yəni, oturaq da onun üstəyən başına gəlib eləyəcəyiniz bir şey yoxdur. Qətiyyən bu deyil, yəni bizi tənbəlliyə sövq eləsin, yəni belə bir anlayış deyil. Bu da bizə əsas 3 addımı öyrədir. 1. Baş verən hadisəyə olduğu kimi yanaşmaq, obyektiv yanaşa bilmək. Yəni, bunun üçün təbii ki, sakit olmağımız önəmlidir. 2. Bu hadisəni dəf eləmək üçün, bu problemi aradan qaldırmaq üçün bacardığımızı edirik, əlimizdən gələn eləyirik. 3. Əgər elədik, əlimizdən gələn elədik, düzəlmədi və s. O zaman öhdəmizə düşən şeyə dözürük və onu daşıyırıq, onu qəbul edirik. Və burada maraqlı bir dua var, məşhur stoik duasıdır bu. İlahi, dəyişə bilmədiklərimi qəbul etmək üçün mənə sakitlik ver, dəyişə biləcəyim şeyləri dəyişmək üçün mənə mətanət ver, fərqi ayırd etmək üçün mənə müdriklik ver. Belə, sizə Ryan Holiday'in Maniyyə Yoldur kitabı haqqında danışdım. Əminəm ki, bu kitabı oxuyub çox bəyənəcəksiniz, sevəcəksiniz. Mən kitabdan çox təsirləndim və kitabda Mark Avrel'dən çox danışılırdı. Mən də getdim və Mark Avrel'nin Düşüncələr kitabını aldım. Qapı döyülür, yoldaşım və uşaqlar gəlib qapmaşmalıyam. Hələlik, görüşərik.